Mən Hüseyn aşıqıyam, Kərbəla odur vətənim. Kərbəla xakinə qəsdimdir gömülsün bədənim. Kəbənin köynəyi tək nuru saçar həşri günü. Hüseyn ismi ilə rəngi siyah pirəhənim. Məni bu ismi şərif nitqidə əla qılmış, adının zikridir hər ləhsə mübarək süxənim. Mən Hüseyn İbni Əli haqqını inkar eləsəm, yansın ağzımda dilim, nar-ı cəhənnəmdə mənim. Kərbəlanın dolanan bülbül xoşxanım mənəm, gülsitan eylədi səhranı o sərvi çəmənim. Qismətim olsa o şiş quşə zirəhdən öpərəm, ki şifaət tapa həq söyləyə hərdəm dəhənim. Suziya, sən Əli övladını ki vəsf elədin, ona qurban ola eşq ilə mənim ruhi tənim, ona qurban ola eşq ilə mənim ruhi tənim.